Son dəqiqə məlumatı ilə efirdəyik. Xarici İşlər Nazirliyindən reala daxil olmuş son məlumatı diqqətinizə çatdırırıq. 3 iyul 2021-ci il tarixində Rusiya Federasiyasının təşəbbüsü ilə Ermənistan işğal dövründə Füzuli və Zəngilan rayonlarında bastırdığı təqribən 92 min tank və piyada əleyhinə minalara dair xəritələri Azərbaycan tərəfinə təqdim edib. Mina xəritələrinin alınması üzrə humanitar təşəbbüsün həyata keçirilməsində göstərdiyi vasitəçilik xidmətlərinə görə Azərbaycan Respublikasının ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlı kontingentinin komandanı Rüstəm Muradova təşəkkürümüzü ifadə edirik. Mina xəritələrinin əldə edilməsi on minlərlə vətəndaşımızın, o cümlədən mina təmizləyənlərin həyatını təhlükədən xilas edəcək və işğaldan azad edilmiş ərazilərimizdə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən əsası qoyulan tikinti və yenidən qurma layihələrini və məcburi köçkünlərin qayıdışı prosesini sürətləndirəcək. Humanist addım olaraq Azərbaycan tərəfi məhkəmənin hökmü ilə azadlıqdan məhrum edilmiş və təyin edilmiş cəza müddəti bitmiş 15 nəfər erməni əsilli şəxsi Ermənistana təhvil verib. Siz Azərbaycanın Xarici İşlər Nazirliyinin son məlumatını dinlədiniz.